Allah o şansı bize mayimar bir de kismet eylesin. O avtomatın mismar reyjan sinemi. Meşk edirəm ki, görüm ona qayrım ki, hansı cürə yerimdə. Bak, bu saat evin içində ora bura gedirəm, davanımda. Yaxşı olar, Allah el eləsin ki, başlasın. Allah onu bir dəfə mana kismet eləsin. Ki, əlim o avtomatı götürümdür. Bir irəli keçim. Əziz dostlar, bu şiir əziz dostumuz, qardaşımız, Qarabağ döyüşlərinin fəal iştirakçısı olmuş. Neçə-neçə düşmənləri qanına qaltan etmiş. Lakin 27 il keçdikdən sonra yenə də Qarabağ savaşı başlayanda cəbhə bölgəsinə yollanan və qəhrəmancasına şəhid olan Müşfiq Abbasovun şəninə yazılmışdır. Təcili ölmək lazımdır, bunu gecikdirmək olmaz. Amma əli avtomatdır. İnşallah deyəsən gəlir, görək. Qartal kimi səmalarda uçmuşsan, günəş olub dağlarıma saçmışsan, çiçək kimi könüllərdə aşmışsan, şəhidliyin qəbul olsun, Amışviq. O dağları qarış-qarış gəzmişsən, güllərindən sevə-sevə üzmüşsən, düşmən leşin yanma-yana düzmüşsən, şəhidliyin qəbul olsun, Amışviq. Qardaşlarla döyüşlərə atıldın, oğullarla alovlara çatıldın, sahib zaman sırasına qatıldın, şəhidliyin qəbul olsun, Amışviq. Torpaq üçün bəsləmişdi mərd ana, baş əymədin namərdlərə mərdana, türkəm deyib əskər oldun turana, şəhidliyin qəbul olsun, Amışviq. Zaman gəlib asta-asta ötəcək, arzuların pöhrələnib bitəcək, xəyalların muradına yetəcək, şəhidliyin qəbul olsun, Amışviq. Ən ağır günlərdə sənsinə gərdin, yağı düşmənləri torpağa sərdin, vətən sənə oğul dedi, nə dərdin, şəhidliyin qəbul olsun, Amışviq. Bugündən sabaha qalmasa güman, fələk gəssə yolu verməsə aman, söyləyər biçarə avdal qəhrəman, şəhidliyin qəbul olsun, Amışviq. İstədiyin məqama çatdın, qardaş, Allah şəhidliyini qəbul eləsin. Bir irəli keçim, arxada dikəl mana, bir insan desin, deyən görsün, mən deyənləm yoxsa yox. Dıvırıtma qavağı, təcili ölmək lazımdır, bunu gecikdirmək olmaz. Amma əli avtomatdır. Allahın da olsun, mən birdən fikirləşirəm ki, darmavoy ölümlər bizlik deyil, bizə döyüşdə ölmək lazımdır, bizə döyüş aparmaq lazımdır, nə bilim, öldürmək lazımdır. Cəhənnəm ölürükcə də qoy var elə orada ölə, heç olmasa biz elə bilək ki, bir normal yerdə, bir normal bir məqsəd uğrunda ölür. İnşallah deyəsən gəlir, görək. Kimdir mənə ana? Müşfiq kimi oğlan anası görmüşdür. Şəxsən mən bu ananın qarşısında diz çökürəm. Şəxsən. Mən bunu deməyəcəyim. Ancaq sənə deyirəm. O yuvacağa mən girmişəm. Müşfiq yüzündə Peyğəmbər nuru ilə anı olsun Allah'ın. O nuru Allah vermişdi ona. Ana sən də fəxr edin. Biz onun dostları, hamısı sən də fəxr edin. Səni gördük bugün. Biz indi bildik ki, Müşfiqin haqqı da qəhrəman ana doğub. Halaldır sizə. Orası başta mənə öz balalarını deyirəm. İki də döyüşürdü. Mənim için onlara haramdır. Halaldır. Halaldır. Halaldır mənə. Halaldır mənə. Zeynəbdürə qurban olmalı. Halaldır. Halaldır. Tüm analar mənə olmalıdır. Tüm analar da mənədir. Ana müqəddəsdir. Halanın ayağını atıb cənnətdir. Allahımız buyurduğu bu analardır. Bu analardır. Eşk olsun belalarına.